Düşmüşəm dalınca, qara qara. Anacan, bilirəm o son görüşdən qəlbim biraz məndən küsülü qalıb. Bu uca boyumu qucaqlamaq üçün əllərin havadan asılı qalıb. Qarşında diz çöküm, qısalsın boyum, duyum əllərinin hərarətini, sığal ver, aparsın ağ saçlarımın nəvaziş diliyən bu həsrətini. Gəl, qoyun başımı dizlərin üstə, ağrı acılarım tamam çəkilsin. Bir ana torpağın hər qarışında, bir sənin qarşında dizim bükülsün. Ürək ağrısı ilə şəhid analarına həsr etdiyi şeirlərində şair ana adının ucalığını, müqəddəsliyini tərənnüm edir. İçini, çölünü qış alıb gedir. Oğlunu itirib cavan yaşında. Bu ana haraya baş alıb gedir. Qırmızı bəzəkli xonça başında. Düşüb qapı-qapı eli, obanı, sərgərdən olubdur, gəzir pərişan. Yollardan soruşur, bəs balam hanı? Bugün onun üçün aparıram nişan. Hardasan ay balam, qayıt evinə, gözləyir yolunu gəlin adamı. Beylik köynəyin də hazır toyuna, xonçiya düzdüm noğulu adamı. Oğlunu itirmiş ana dərdinin nə bir ünvanı var, nə bir məkanı. Qəbri tapılmayan şəhid oğlunun toyuna çağırır eli obanı. Oğlunun adını, nişanəsini axtarır, gəzir hər qəbir daşında. Bu ana dünyanı əldən salıbdı, qırmızı bəzəkli xonça başında. Mənə elə ki, məndə vətənə qarşı məhəbbət daha güclüdür. Vətənə qarşı, bir də anama qarşı məhəbbət daha güclüdür. Başqa yerdə ölüb eləsəm, məni kəndə aparmasalar, mənim meydim yəqin ki, yanar. Mənim yerim o təpənin üstündədir. Mənim təpənin üstündədir, ya böyründədir, hər halda ondan gözəl mənim üçün yer yoxdur. Körpü ikən mışıl-mışıl yatdığım ana qucağından başlayır vətən. Divarından tutub addım attığım ata ocağından başlayır vətən. Çıxanda kiçicik körpümüz üstə o hansı hisslərdir haqlayır məni. Keçmək istəsəm də mən bir nəfəsə dizimdə titrəyiş saxlayır məni. Bax, indi anamı görəcəyəm mən. Ya xörək bişirir, ya yer belliyir. Yox, odur, oturub eyvanımızda nəvəsin dizləri üstə yelliyir. Yanında fikirli oturub atam. Mənim gəlişimi görmüyor, nədir? Həsrətlə baxıram ağ saçlarına. Sanki görməmişəm
bir qərinədir. Neysə çatmır həyətimizdə. Qorxudan gəlmir dilim deməyə. Bayaq sevincimdən uçmağa hazır. İndi gücüm çatmır gülümsəməyə. Donmuş baxışımı anam da duyub, ay bala, qış bu il soyuq olubdu. Elə bil, kəsilən o söyüd mənəm, vüqarım, qürurum toxunulubdu. Gedib dolanaram bağın başına, salamlayır orada hər kolu kosu. Nə vaxtı bu görüş həsrətindəyəm, bir söhbət eləyək, ürək dolusu. Axşam da çıxaram təpənin üstə, təpəmiz nağıllar, nəğmələr desin. Xatırlasın mənə ötən günləri, bəlkə də eşidəm keçmişin səsin. Orada xatirələr alar qoynuna, ağladar, güldürər, oynadar məni. Ay bala, hardasan, dostların gəlib, anamızın səsi oyadar məni. Sizi o kənd, o doğma torpaq həmişə çəkirdi. Elə mən ora bağlayan. Ora bağlayan. Ondan başqa deyir, haydi xəyal atım ömrü hökmü hər anın, olmuşam əsiri axar zamanın, gözləri yollarda qoca anamın, arxamca uzanan qolları çəkir, titrək barmaqları divarlarımda vətənə qayıdan yolları çəkir. Qürbətin xoşbaxtlığı olmur. Qürbətdə xoşbaxtlığı ola bilməz. Gözümdə sağanaq, əlimdə çıraq. Düşmüşəm yollara, mən soraq-soraq. Bir kömək edən yox, bircə axtaraq. Hardasa yaxında itib gəzliyim. Ömür yollarında kəhərsizəm mən. Onsuz bu dünyada təhərsizəm mən. Dilim yansın, bəlkə xəbərsizəm mən. Bir nəğmə tək sona yetib gəncliyim. Bəlkə təngə gəlib bu rəftarımdan. Bəlkə usanıbdı ağ saçlarımdan. Bəlkə də bezikib ağ uzarımdan. Çırpıb qapıları gedib gəncliyim. Həyat kitabında xoş bir hal imiş. Ağ saçlar yanında dili lal imiş. Tükənməzdi demək, xam xəyal imiş. Gör, necə tükənib, bitib gəncliyim. Hörmətli tamaşaçılar, bununla da duyğu, məhəbbət dolu duyğu dənizində sizinlə daha bir görüşümüz başa çatdı. Duyğu, məhəbbət insan qəlbinə Tanrı tərəfindən bəxş edilən ən böyük, ən gözəl töhfədir deyirlər. Sevən insan gözəl olur. Çünki sevgi insanı saflaşdırır, daha uca zirvələrə yüksəldir. Hamıya sevgi, sevinç dolu bir ürək arzusuyla sizdən ayrılırıq. Sağ olun, salamat qalın. Yolda olsa duman